Poroshenko indi rəsmən Ukrayna prezidentidir. Ölkənin çox çətin durumunda hakimiyyətə gələn Poroshenko indi sürətlə hərəkət etməlidir Ukraynanı bu çətin durumdan çıxarmaq üçün. Əks təqdirdə onun reytingi aşağı düşə bilər. Yer gəlmişkən Poroshenko sahibi olduğu Roşen şokolad firmasını satıb, amma sahibi olduğu Kanal 5-i isə hələlik əlində saxlayıb. Ukraynanın yeni seçilən prezidenti Pyotr Poroshenko'nun inaqurasiya mərasimi keçirilib. Ailə arada keçirilən andiçmə mərasimində deputatlarla yanaşı 56 ölkənin yüksək rütbəli nümayəndələri, o cümlədən Amerika Birləşmiş Ştatlarının vitse prezidenti Joe Biden və Belarus prezidenti Aleksandr Lukashenko da iştirak edib. Rusiyanın andiçmə mərasimində Rusiyanın Ukraynadakı səfiri Mikhail Zurabov təmsil edib. Poroshenko Petro and içdikdən sonra xalqa müraciət edən Poroshenko Ukraynanın ərazi bütövlüyünü bərpa edəcəyini bəyan edib. Rusiya Kırımı işğal edib. Kırım Ukrayna torpağı olub və Ukrayna torpağı olaraq da qalacaq. Mən dünən Normandiyada Rusiyanın dövlət başçısına da bunu demişəm. Statın sonu. Poroshenko həmçinin Ukraynanın unitar dövlət olaraq qalacağını bəyan edib. Avropa Birliği ilə assosiativ sazişin də tezliklə imzalanmasına çalışacağını vurğulayan Pyotr Poroshenko, Ali Radya növbədən kənar seçkilərin keçirilməsinin məqsədə uyğun olduğunu deyib. Yeni Ukrayna prezidenti ölkənin şərqində vuruşan Rusiya yönümlü qüvvələri silahı yerə qoymağa çağırıb. Pyotr Poroshenko andiçmə mərasiminin keçirildiyi Ali Radya'ya gələrkən kiçik insident də yaşanıb. Fəxri Qarovda dayanan əskərlərdən biri prezident onun yanına keçərkən silahı yerə düşüb. Sonra huşunu itirərək yerə yıxılıb. Daha sonra Qaravuldakı digər əskərlər ona kömək ediblər. Mayın 25-də keçirilən prezident seçkilərində Roşen Şirniyyat şirkətinin rəhbəri olan 48 yaşlı iş adamı səslərin 55%-ni qazanaraq Ukraynanın 5-ci prezidenti seçilib.